Beynaxalq seçki müşahidə missiyası prezident seçkilərində müşahidələri ilə bağlı ilkin bəyanatını açıqlayıb Bu müşahidə missiyasına ATƏT-in Demokratik Təşisatlar və İnsan Hüquqları Bürosunun, Avropa Şurası Parlament Assambleyasının, Avropa Parlamentinin müşahidələri daxildir. Missiyanın rəhbəri Nilza Desena bildirib ki, Azərbaycanda növbədənkənar prezident seçkiləri məhdudlaşdırıcı siyasi mühitdə və həqiqi demokratik seçkilərin keçirilməsi üçün ilkin tələb hesab edilən əsas hüquqlar və azadlıqları məhdudlaştıran hüquqi çərçivədə baş verir. Bu kontekstdə və pluralizmin, o cümlədən mediada olmadığı şəraitdə bu seçkilərdə həqiqi rəqabət olmayıb. Digər namizədlər vəzifədə olan prezidentə qarşı birbaşa əks mövqe nümayiş etdirməkdən və ya onu tənqid etməkdən çəkinib. Vəzifədə olan prezidentin kampaniyası ilə onun rəsmi fəaliyyəti arasında heç bir fərq qoyulmayıb. Eyni zamanda hakimiyyət orqanlarına əməkdaşlıq açıq olub və beynaxı müşahidəçilər seçki qabağı müddətdə sərbəst şəkildə fəaliyyət göstərə bilib, o qeyd edib. Misriya rəhbərinin sözlərinə görə seçki administrasiyası yaxşı təşkil olunub və seçkiləri effektiv hazırlayıb. Seçki günü beynəxah müşahidəçilər icrası mütləq olan prosedurların geniş miqyasda nəzərə alınmaması, şəffaflığın olmaması və seçki qutularına topa halda bületenlərin atılması kimi çox sayda ciddi pozuntu faktları haqqında məlumat verir. Namizədliyi dominantlığını saxlayan Yeni Azərbaycan partiyası tərəfindən, real sürülmüş hazırda vəzifədə olan prezidentlə daxil olmaqla bu seçkidə 8 namizəd iştirak edib. Hazır müxalif partiyaları seçkini boykot edərək onun rəqabətsiz müddətdə keçirildiyini iddia etdikləri halda, digər partiyalar seçkilərdə ümumiyyətlə iştirak etməyib və bildiriblər ki, növbədənkənar seçki tarixinə qədər olan qısa müddət onların bu seçkilərdə mənalı şəkildə iştirak etmələri üçün kifayət etmir. Bu zaman zaldə olan iqtidar yönümlü media nümayəndələri Missiyanın bəyanatına etiraz bildirib. Qalmaqal zamanın Missiya mətbuat konfransını dayandırmalı olub. Bu bəyanat qabaqcadan hazırlanıb və Azərbaycanın əleyhinə olan dairələrin maraqlarına xidmət edir. Bizim dostumuz olduğunuzu bildirirsiniz, əleyhimizə bəyanat verirsiniz. Radd olun. Gedin bəyanatı dəyişdirin, sonra gəlin kimi ifadələri etirazçılar uza səslə diqqətə çatdırıb. Missiya təxminən 20 dəqiqədən sonra mətbuat konfransını davam etdirib. Bu zamanda iqtidar yönümlü media və QYT təmsilçiləri bəyanata etirazlarını bildiriblər. Missiyanın hazırladığı ilkin bəyanatda deyilir ki, ümumiyyətlə seçki kampaniyası məhdud ictimai maraq və iştirakçılığa səbəb olub. Yeni Azərbaycan partiyasının hazırki prezidentin xeyrinə apardığı kampaniya yaxşı təşkil və təmin olunub. Prezident özü təşviqat kampaniyası aparmamaq qərarı alıb, lakin öz vəzifəsində ölkə üzrə səfərlər edib və çoxlu yüksək səviyyəli xarici nümayəndələrə qəbul edib. Digər 7 namizədin kampaniyası məhdud olub. Bu namizətlərdən heç biri hazırki prezidentə və ya onun siyasətinə qarşı çıxış etməyib və ya fərqli siyasi alternativ rəyi sürməyib. Bəyanatda mətbuat mühitü, ifadə və söz azadlığına çətinliklər yaradan, veb sayt və sosial media məzmununa da şamil olunan son dərəcə məhdudlaşdırıcı hüquqi çərçivəsilə xarakterizə olunur. Diffamasiyanın həbslə cəzalandırılan cinayət əməli olması və prezidentin diplomatiyasına görə əlavə cəzaların mövcudluğu faktı siyasi təşviqat kampaniyası üçün əsas olan ifadə azadlığını daha da məhdudlaşdırır. Sənəddə qeyd edilir. Tapdik Fəridoğlu, Pərvane Bayramova Bakıdan Amerikanın səsi üçün